Salam əziz şagirdlər, riyaziyyat dərsimizin vaxtı çatdı. Dərsimizin bugünkü mövzusu məsələlər olacaq. Bunun üçün biz sizinlə səhifə 57-yə diqqət yetirəcəyik. Səhifədə biz sizinlə bir neçə dərsi öyrəndiyimiz santimetr, kütlə və tutuma aid məsələləri yerinə yetirəcəyik. Gəlin xətt keçirən işləmək bacarığını xatırlayaq və verilən zolaqların uzunluğunu ölçək. Sonra isə zolaqların ümumi uzunluqlarını tapmaq üçün 3 toplamalı ifadələr yazaq. Xətt keçimizi başlanğıc nöqtəsini 0-ı zolağın başlanğıcına qoyaq və baxaq. Zolağın uzunluğu təxminən 8 cm-dir. Üzərində qeyd edək. İndi isə zolağın digər hissəsini ölçək. Təxminən 6 cm-ə yaxın bir məsafədir. Ona görə də biz ora 6 cm yazacağıq və sonuncu hissəni ölçək. 2 cm təxminən və üzərində 2 cm qeyd edək. İndi isə 3 toplamalı ifadə yazmaqla zolağın ümumi uzunluğunu tapaq. 8 cm, üstəgəl 6 cm, üstəgəl 2 cm. Ümumilikdə cəm bərabər olacaq 16 cm-ə. B bəndindəki zolağın uzunluğunu ölçək, xətt keçimizi qoyaq. İlk hissənin uzunluğu 5 cm-ə bərabərdir. Üzərində qeyd edək. İkinci hissənin uzunluğunu ölçək, uzunluq 2 cm-ə bərabərdir. Qeyd edək və sonuncu hissəni ölçək, uzunluq 7 cm-ə bərabərdir. Zolağın üzərində qeyd edək. İndi isə gəlin 3 toplananlı ifadə yazaraq zolağın ümumi uzunluğunu tapaq. 5 cm, üstəgəl 2 cm, üstəgəl 7 cm bərabərdir 14 cm-ə. Tapşırıq 2. Lalə hədiyyə qutusunu lentlə bəzədi. O, lentin birindən 5 cm kəsdikdən sonra həmin lentdən 4 cm qaldı. Lalə şəkildəki hansı lentdən istifadə etdi? Tapşırığı həll etmək üçün əvvəlcə gəlin biz lalənin istifadə etdiyi lentin ümumi uzunluğunu tapaq. O, 5 cm kəsəndən sonra 4 cm qalıb. Deməli, lentin uzunluğu nə qədər imiş? Tapaq, 5 cm üstəgəl 4 cm bərabərdir. 9 cm-ə. İndi isə verilən lentləri ölçək, görək hansı lentin uzunluğu 9 cm-dir. Xətt keçimizi qoyaq, 0-ı lentin başlanğıc hissəsinə qoyaq və baxaq, lentin bitmə hissəsi hansı ədədin üzərinə düşür? 8-in, deməli lentin uzunluğu 8 cm-dir. İkinci lentimizi ölçək, başlanğıc hissəsi 0-ın üzərindədir, son hissəsi 9-un, deməli lentin uzunluğu 9 cm-dir. Sarı lentimizi də ölçək, xətt keçi qoyaq, 0-ı başlanğıc hissəyə və sonuna baxırıq, 11 ədədinin üzərində olduğu üçün 11 cm olacaq sarı lentin uzunluğu. Lalənin istifadə etdiyi lent 9 cm idisə, sizcə hansı lentdən istifadə edib? Doğrudur, mavi lentdən istifadə edib. Tapşırıq 3. Yemiş və qarpızın kütləsini tapın. Biz sizinlə tərəzi və çəki daşlarına aid tapşırıqları yerinə yetirməyi öyrəndik. Öyrənmişdik ki, kütləni ölçərkən biz kiloqramla istifadə edirik. Tapşırığa baxaq. Tərəzinin hər iki gözü bərabər vəziyyətdə dayanıb və ortadakı ox da düz dayanıb. Deməli, tərəzinin gözlərindəki kütlələr bərabərdir. Sağ gözdə 3 kiloqram verilib, sol gözdə isə yemiş və əlavə 1 kiloqram da verilib. Deməli, əgər bu 1 kiloqram olmasaydı, biz yemişin kütləsini tapa bilərdik. Gəlin, tərəzinin hər gözündən 1 kiloqram çıxaq. Yəni, 3 kiloqramdan da 1 kiloqramı çıxaq. Bərabər olacaq 2 kiloqrama. Deməli, tək yemişin kütləsi 2 kiloqramdır. Beybəndi, qarpızın kütləsini tapaq. Tərəzinin sağ gözündə çəki daşlarının kütləsi nə qədərdir? 5 kiloqram, üstəgəl 5 kiloqram bərabərdir. 10 kiloqrama. Deməli, sol gözdə olan qarpız və 2 kiloqramlıq çəki daşı birlikdə 10 kiloqramdır. Gəlin, biz tərəzinin hər iki gözündən 2 kiloqramlıq çəki daşını çıxaq və beləliklə də biz qarpızın kütləsini tapmış olarıq. 10 kiloqram çıxılsın 2 kiloqram, bərabərdir 8 kiloqram. Deməli, qarpızın kütləsi 8 kiloqramdır. Tapşırıq 4. 5 litr su tutan vedrəni 2 dəfə doldurub boş akvariuma tökdülər. Onun dolması üçün daha 4 litr su tökmək lazımdır. Akvarium neçə litr su tutur? Vedrəni 2 dəfə doldurub akvariuma tökdüksə, gəlin baxaq, neçə litr su tökmüş olarıq?
5 litr işte gel 5 litr beraberdi 10 litr. Deməli 2 vedrə su töksək bu 10 litr olacaq. Daha 4 litr də əlavə etdiksə gəlin 10 litrin üzərinə 4 litr də əlavə edək bərabərdir 14 litr. Deməli akvariumun tutumu 14 litrdir. Tapşırıq 5. Bidon 10 litr, vedrə 6 litr süd tutur. Vedrəni 2 dəfə südlə doldurub boş bidona dolana qədər tökdülər. Bidon dolandan sonra vedrədə neçə litr süd qalar? Vedrəni 2 dəfə doldursaq nə qədər süd edər? Gəlin tapaq. Bir vedrə 6 litr süd tutursa, hesablayaq. 6 litr üstə gəl 6 litr, bərabərdir 12 litr. Deməli, 2 vedrə süd 12 litrə bərabərdir. Bidonumuz 10 litr süd tutur. Bəs 2 vedrəni doldurub bidona töksək, nə qədər süd vedrənin dibində qalar? Hesablayaq, 12 litrdən 10 litri çıxaq, bərabərdir 2 litr. Deməli, 2 litr süd vedrənin dibində qalacaq. İş dəftəri səhifə 54 və 55-də olan tapşırıqlardan bir neçəsinə də nəzər yetirək. Xətkeşlə ölç, misal yazmaqla hər yolun uzunluğunu tap. İlbizin kaha yarpağına çatması üçün ən qısa yolu qeyd et. İlbizin yollarını müxtəlif rənglərlə təsvir ediblər. Sarı yol, yaşıl və qırmızı yol. Gəlin hər bir yolu uyğun ardıcıllıqla ölçək. Xətkeşdən istifadə edək. İlk hissə sarı yoldan başlasaq 1 cm-dir. Qeyd edək üzərində. Sonra isə soldan sağa doğru uzanan yolu ölçək. 5 cm üzərində qeyd edək. İndi isə aşağıya doğru kahaya qədər olan məsafəni ölçək. 3 cm. Gəlin indi sarı yolun uzunluğunu tapaq. 1 cm üstə gəl 5 cm üstə gəl 3 cm. Bərabər olacaq 9 cm. İndi isə qırmızı yolun uzunluğunu tapaq. Yenə başlayaq. Aşağıya doğru olan məsafəni ölçək. Xətkeşi qoyaq. 3 cm. Qeyd edək. Digər hissəni ölçək. 5 cm. Üzərində qeyd edək. Və son hissəmizi ölçək. 1 cm. Üzərində qeyd edək. İndi isə qırmızı yolun ümumi uzunluğunu tapaq. 3 cm üstə gəl 5 cm. Üstə gəl 1 cm. Bərabərdir. 9 cm. Sonuncu yaşıl yolun uzunluğunu tapaq. Xətkeşimizi qoyaq yenə də. İlk hissəmizin uzunluğu 1 cm. Üzərində qeyd edirik. Aşağıya doğru gələn yolun uzunluğu 2 cm. Qeyd edirik. Və kahaya doğru uzanan yolunu ölçürük. 4 cm. Üzərində qeyd edirik. İndi isə gəlin ümumi uzunluğunu tapaq. 1 cm. Üstə gəl 2 cm. Üstə gəl 4 cm. Bərabərdir 7 cm. Ən qısa yol hansı oldu? Doğrudur, ən qısa yol yaşıl rəngdə olan 7 cm uzunluğunda yoldur. Tapşırıq 5. Tərəzinin bir gözünə alma yeşiyi, digər gözünə isə çəki daşlarını qoydular. Tərəzinin sağ gözündə neçə kiloqram daş var? Gəlin baxaq, tərəzinin sağ gözündəki daşların üzərində kütlələri qeyd olunub. Onların cəmini tapaq. 5 kg üstə gəl 2 kg üstə gəl 2 kg bərabərdir 9 kg. Deməli sağ gözdə ümumilikdə 9 kg çəki daşı var. Növbəti addımı oxuyaq. Gözləri bərabərləşdirmək üçün sağ gözdə neçə kg daş götürmək lazımdır? Sol gözdə 7 kg alma var. Deməli sağ gözdən biz nə qədər daş götürməliyik ki, orada da 7 kg kütlə olsun. Gəlin tapaq. 9 kg-dan 7 kg-ı çıxaq, bərabərdir 2 kg. Deməli, biz sağ gözdən 2 kg-lıq daşın birini götürsək, orada da kütlə 7 kg olacaq və tərəzinin gözləri bərabərləşəcək. Tapşırıq 7. Qazanı 2 dəfə, qabı isə 1 dəfə südlə tam doldurub boş vedrəyə tökdülər. Vedrədə neçə litr süd oldu? Vedrəyə tökülən südün gəlin tutumunu tapaq. Qazanı 2 dəfə doldurduqsa, bir qazan 4 litr tutur. Deməli, 2 dəfə 4 və bir qab isə süd tökdük. Qabın tutumu isə 2 litrdir. Və bir ədəd 2-ni toplamalıyıq. 4 üstə gəl 4, üstə gəl 2. 4-lərin hər ikisi qazanın tutumu, 2 isə qabın tutumudur. Cəmi birlikdə 10 litrə bərabərdir. Vedrədən bir banka süd götürdükdən sonra orada nə qədər süd qalar?
Vedrədə 10 litr süd var. 1 litrini götürsək, misalımız necə olar? Bəli, 10 litr çıxılsın, 1 litr bərabərdir 9 litrə. Deməli, vedrədə 9 litr süd qalar. İş dəftərində olan digər tapşırıqları da sərbəst şəkildə yerinə yetirə bilərsiniz. Sağ olun, gələn dərslərdə görüşənə dək. Salam əziz birincilər. Bizim bugünkü həyat bilgisi dərsindən olan mövzumuz yol hərəkət qaydaları adlanır. Uşaqlar, biz keçən dərs nəqliyyat növlərindən danışmışdıq və nəqliyyat növlərinin hansı olduğunu bildirmişdik. Eyni zamanda nəqliyyat növlərində istifadə zaman müəyyən təhlükəsizlik qaydalarına riayət etməli olduğumuzu da çatdırmışdıq. Amma bizim bugünkü dərsimiz məhz yol hərəkəti qaydaları adlanır. Yəni, bizlərdən çoxumuz yolda piyada kimi hərəkət edirik. Bəs biz piyada olaraq hansı yol hərəkəti qaydalarına əməl etməliyik? Bəs sürücülər hansı yol hərəkəti qaydalarına əməl etməlidirlər? Bax, bunlar haqqında bugün əlavə məlumatlar alacağıq. Gəlin əvvəlcə şəklə baxaq. Şəklə baxmağınız üçün mən sizə 5 saniyə verəcəyim, yəni 5-ə qədər sayacağım. Şəklə diqqətlə baxın və sizə sualım var. Sualım ondan ibarətdir ki, sizcə oğlan bu şəkildə hansı yanlış hərəkət edir? Yəni, onun etdiyi hərəkət yanlışdır yoxsa doğru? Əgər yanlışdırsa, nədən ibarətdir bu hərəkət? Gəlin, 5-ə qədər mən sayım, siz də şəklə diqqətlə baxın. 1, 2, 3... 4, 5. Uşaqlar, yəqin ki, siz artıq şəklə diqqətlə baxdınız. Şəkildə nə görürük? Əvvəl ona diqqət etirək. Qırmızı bir maşın görürük, yəni bu maşın yoludur. Eyni zamanda siz də yollarda bununla yəqin ki, qarşılaşırsınız. Burada bir piyada zolağı var ki, həmin bu zolaq vasitəsilə piyada bir səkidən digər səkiyə keçirlər. Uşaq görürük və arxada dayanan bir xanımı görürük. Uşaqlar, sizcə burada yanlış hərəkət edən oğlan hansının hərəkətinə düzəliş etməlidir? Yəni, onun hərəkətində yanlışlıq nədədir? Siz cavab vermişsinizsə, indi mənim cavabımı gözləyin və sonra öz cavabınızı yoxlayın. Ağlı ballar, burada oğlanın hərəkətində yanlışlıq ondan ibarətdir ki, birinci, o maşının gəlməsini gördüyü an əvvəl dayanmalı, sonra maşının ona yol verməsini gözləməli, daha sonra isə hərəkət etməlidir. Gördüyünüz kimi, oğlan onu gözləmədən, yəni maşının dayanmasını gözləmədən yolu keçməyə çalışır. Və yolu keçərkən piyada zolağından deyil, adi yerdən keçir. Hətta arxada dayanan xanım belə çox narahatdır. Onun üz ifadəsinə diqqət yetirin, uşaqlar. O çox narahatdır və oğlanın yanlış hərəkət elədiyini bilir, onu sanki xəbərdarlıq etməyə çalışır. Bu şəklə baxdıq, gəlin, indi ikinci şəklə baxaq. Uşaqlar, ikinci şəkil isə iki hissədən ibarətdir. Hər iki hissəyə diqqətlə nəzər salın. Görürsünüz ki, ikisində də yol təsvir olunub. Burada fərq ondan ibarətdir ki, birinci şəkildə qız yoldan kənarda velosiped sürür, ikinci şəkildə isə qız yolun düz mərkəzi hissəsində velosipedi sürür. İndi isə bu şəkillərə diqqətlə baxın və daha sonra deyin görə, qızlarda hansı şəkildə qız düzgün hərəkət edir? 5-ə qədər sayıram. 1, 2, 3, 4, 5. Uşaqlar, burada nəzər yetirsək görərik ki, birinci şəkildə qız piyada səksin üzərində hərəkət edir. İkinci şəkildə isə maşınların arasında hərəkət edir. Bu şəkildə, yəni ikinci şəkildə qızın hərəkəti çox təhlükəlidir. Çünki maşınların sürəti ilə qızın sürdüyü velosipedin sürəti bərabər ola bilməz və maşınların arasında bunu sürmək çox təhlükəlidir. Bu hərəkəti etmək yanlışdır. Ona görə bu şəkil yanlış. Digər şəkilə baxdıqda isə, burada isə qız velosiped sürənlər çox xüsusi ayrılmış yolda hərəkət elətdirir və beləliklə buradakı hərəkət düzgündür, digər hərəkət isə yanlışdır. Uşaqlar, bugün biz yol hərəkəti qaydaları ilə tanış olacağıq və yol hərəkəti qaydaları ilə tanış olarkən təbii ki, müxtəlif tapşırıqları yerinə yetirməliyik. Elə bilməyin ki, yol hərəkəti qaydalarından biz danışırıqsa, təkcə yolda olan hərəkət qaydalarına nəzər yetirməliyik. Eyni zamanda biz bugün digər nəqliyyat növlərində də hansı hərəkət qaydalarına riayət eləməliyiksə, bax onlardan danışacağıq.
Gəlin bura baxaq. Şəkillərdən hansılarda metrodan istifadə qaydaları pozulub? İşarələyin və izah edin. Gəlin baxaq. Birinci şəklə nəzər yetirin uşaqlar. Birinci şəkildə bir xanım, yanında isə bir uşaq dayanmışdı və onların hər ikisi metronun qapısına doğru söykənib dayanıb. Və metronun qapısında işarəyə diqqət yetirin. Orada söykənmək olmaz işarəsi verilmişdi. Deməli, burada həm xanımın, həm də uşağın etdiyi hərəkət yanlışdır. Metronun hərəkəti zamanı siz mütləq metronun içərisində olan tutacaqlardan tutmalı və orada dayanmalısınız və ya əyləşməlisiniz. Əgər ayaq üstə dayanmışsınızsa, o zaman qapıya söykənmək olmaz. Bu, yanlış hərəkətdir. Biz bunu işarələdik. İndi isə ikinciyə baxaq. İkincidə bəs nəyi görürük? Gördüyünüz kimi metro qatar, yəni hərəkətdədir. O stansiyaya daxil olur. Amma bu şəxs isə nəzərdə tutulmuş xəttdən çox irəlidə dayanıb. Yəni metronun hərəkətinə mane ola bilər. Hətta görürsünüzmü, burdan sarı xətlər də çıxır. Bu bilirsiniz nəyə işarədir? Yəqin ki, oradakı maşinist, yəni metronu idarə edən, qatarı idarə edən şəxs siqnal verərək onun yanlış yerdə dayandığını işarə vermək istəyir. Bu şəxs təxmini bax bu tərəfdə dayanmalı idi. Yəni sarı xəttdən bu tərəfdə dayanmalı idi ki, metro, yəni qatar dayandıqdan sonra ona ora daxil ola bilsin. Burada da oğlanın hərəkəti yanlışdır. İndi isə növbətiyə baxırıq. Növbəti də uşaqlar, görürsünüzmü? Burada əslində iki yanlışlıq var. Yanlışlıqdan biri ondan ibarətdir ki, xanım düz istiqamətdə dayanmayıb, o ekskalatorun sağ tərəfində dayanmalı idi. Eyni zamanda hərəkətdə olan pilləkanların üzərində oğlan qaçaraq hərəkət edir. Bu hərəkət də yanlışdır. Yəni, bunu biz yanlış hərəkət kimi qeyd edirik. Və sonuncuya, dördüncüyə baxırıq. Uşaqlar, dördüncüdə isə gördüyünüz kimi xanım əyləşdiyi yerdən qalxaraq yaşlı bir xanıma əyləşməsi üçün yer verir. Burada isə yanlış heç nə yoxdur. Bu düzgün davranışdır. Çünki qatar hərəkətdə olduğu zaman ən çox yaşlılar və az yaşlı uşaqlar ayaq üstə dayanmaqda çətinlik çəkə bilərlər. Onlar yıxılma təhlükəsi ilə üz-üzə qala bilərlər. O səbəbdən qatar hərəkət etdiyi zaman yaxşı olar ki, az yaşlı uşaqlara və yaşlılara yer verilsin. Onlar isə burada rahat şəkildə əyləşərək öz yollarına davam etsinlər. Yəni, şəkillərdən üçündə yanlış hərəkət var idi, sonuncu şəkildə isə heç bir yanlış hərəkət yoxdur. Gəlin növbəti tapşırığımıza nəzər salaq. Uşaqlar, növbəti tapşırığımız isə yol hərəkəti qaydalarına dair işarələrdir. Siz bilirsiniz ki, yol hərəkəti qaydalarını yaxşı bilmək üçün əvvəlcə işarələri yaxşı öyrənmək lazımdır. Bu yol nişanları adlanır və həmin yol nişanlarından bəziləri göy rəngdə, bəziləri isə qırmızı rəngdə verilir. Siz bilirsiniz mi, onlar arasında olan fərq nədən ibarətdir? Ağlı ballar, yadda saxlayın ki, qırmızı çərçivə ilə işarələnmiş yol nişanları ən çox hərəkət etməkdə qadağa olan işarələrdir. Yəni, bunlar, bax, burada nə təsvir olunursa, onu etmək olmaz. Amma göy çərçivə içərisində verilənləri isə etmək olar. İndi uşaqlar, biz burada olan şəkilləri olar və olmaz olaraq iki hissəyə ayıracaq. Əvvəlcə, mən bunu sizin eləməyinizi istəyirəm. Daha sonra isə mən cavabı sizə göstərəcəm və siz cavabınızın düzgün olub olmadığını yoxlayacaqsınız. 5-ə qədər sayıram. Siz fikirləşin, hansı işarələri olmaza, hansı işarələri isə olar sözünə birləşdirməliyik. 1, 2, 3, 4 və 5. Budur uşaqlar, mən artıq 5-ə qədər saydım və siz yəqin ki, cavabınızı artıq hazırlamışsınız. İndi isə mənim cavabıma baxırsınız. Daha sonra isə siz cavabınızı yoxlayacaqsınız. Deməli uşaqlar, birinci şəkil velosipedin sürülməsi ilə bağlı olan şəkildir, yol nişanıdır. Burada velosipedin hərəkət istiqamətinin olması, yəni burada velosipedlə hərəkət etməyə icazə verilməsindən danışılır. Yəni bu olar nişanıdır. Uşaqlar, ikinci nişana baxdıqda isə ikinci nişanda görürsünüz hərəkət edən şəxslər təsvir olunur və o qırmızı çərçivədədir. Yadınızdadırsa, mən az əvvəl sizə bildirdim ki, qırmızı çərçivədə olan nişanlar olmaz
sözünə daha uyğun gələcək. Deməli, bu olma sözü ilə birləşdirilməlidir. İkinci nişana baxırıq. İkinci nişan piyada zolağını göstərir. Yəni, burada piyadaların hərəkət etməsi olar. Üçüncüyə baxırıq. Üçüncü isə uşaqlar, burada yerüstü keçidin olduğuna işarədir. Siz bilirsiniz ki, bəzi yollarda piyada zolağından, əgər piyada zolağı qoymaq mümkün deyilsə, yerüstü və yeraltı keçidlərdən istifadə olunur. Yəqin ki, sizin yaşadığınız yerlərdə də bu keçidlər var və siz onlardan istifadə edirsiniz. Göy çərçivənin içərisində olduğuna görə bu olar işarəsidir. Növbətiyə baxırıq. Burada da yenə, bax bu işarədən fərqli olaraq göy zolaq burada, qırmızı zolaq isə burada verilmişdir. Yenə də piyada zolağından danışılır, amma qırmızı çərçivənin içərisindədir. Deməli, bu olmaz sözünə daha uyğun gələcək. Və sonda növbəti çərçivədə isə bir avtobus təsvir olunmuşdur. Bu nəyə nişandır? Bu ona nişandır ki, qarşıda dayanacaq və dayanacaqda avtobus saxlayacaq. Deməli, bu da göy çərçivədə olduğuna görə olar sözünə birləşdirilməlidir. Bu qədər uşaqlar. Biz artıq nişanlara uyğun olaraq, onların hansının olar, hansının olmaz hərəkətinə uyğun gəldiyini bildirdik. Gəlin, sonuncu tapşırığımızı yerinə yetirək. Ağıllı ballar, siz bilirsiniz ki, yol hərəkəti qaydalarına riayət edərkən həm sürücülər, həm də piyadalar siftafor vasitəsilə, yəni işıqfor vasitəsilə daim öz hərəkətlərinə nəzarət eləməlidirlər. Yadınızda saxlayın ki, siftaforlar iki cür olur. Onlardan biri sürücülər üçün, digəri isə piyadalar üçün nəzərdə tutulur. Sürücülər üçün olan işıqfor 3 rəngdən, piyadalar üçün olan işıqfor isə 2 rəngdən ibarətdir. Bəs onlar hansı rənglərlə rənglənir? Bunu bilmək istəyirsiniz? Gəlin bunu tapşırığı bir yerdə yerinə yetirək. Yəqin ki, siz bu vaxta qədər öyrəndiyiniz məlumatlara əsaslanaraq deyəcəksiniz ki, biz artıq sürücülər üçün nəzərdə tutulmuş işıqforu tanıyırıq və həmin işıqforun 3 rəngini də bilirik. Buna görə sizə aferin. Gəlin onu bir yerdə rəngləyək. Bunun üçün biz birinci rəng olaraq qırmızı rəngi seçirik və onu rəngləyirik. Çünki işıqforun birinci rəngi qırmızıdır və o dayan əmrinə uyğundur. İndi isə ikincini rəngləməyə çalışaq. Yadınıza salın, siftaforun ikinci rəngi hansı rəngdir? Aferin, bu isə sarı rəngdir. Gəlin, onu da birlikdə rəngləyək. Uşaqlar, sarı rəngi rəngləyərkən, yadınıza salın görüm, sarı rəng rəngli işıq yanarkən biz hansı əmrlə qarşılaşmış oluruq? Yəni, sürücülər hansı əmri icra eləyirlər? Aferin, yəni hazır ol. Və üçüncünü rəngləməyə çalışırıq. Uşaqlar, üçüncü isə düzdür, yaşıl rəngə uyğundur. Gəlin, onu da rəngləyək. Bəs uşaqlar, yadınıza salın görək. Üçüncü rəng, yəni yaşıl rəng, rəngli xana yandıqda, həmin o işıq yandıqda. Sürücülər nə edirlər? Bəli uşaqlar, sürücülər hərəkətə başlayırlar. Uşaqlar, indi isə gəlin piyadalar üçün nəzərdə tutulmuş işıqforla tanış olaq və onun işıqlarının rənglərinə baxaq. Uşaqlar, piyadalar üçün nəzərdə tutulmuş işıqforun, sürücülər üçün nəzərdə tutulmuş işıqfordan fərqi ondan ibarətdir ki, o iki rəngli işıqdan ibarətdir. Yəni, orada iki rəngli işıq yanır. Onlardan birincisi qırmızı, ikincisi isə yaşıldır. Gəlin, onları da rəngləyək. Birinci qırmızı, ikinci yaşıl. Yəni, piyadalar üçün nəzərdə tutulmuş işıqforda sarı işıq olmur. Yalnız iki işıq olur, qırmızı və yaşıl. Mən artıq qırmızını rənglədim. Mən əminəm ki, siz daha səliqəli formada kitabınızda bunu rəngləyəcəksiniz. Bu qədər uşaqlar. Biz artıq həm sürücülər üçün, həm də piyadalar üçün olan işıqforun rənglərini rənglədik və o haqda məlumat əldə elədik. Biz bugünkü dərsimizi artıq yekunlaşdırırıq uşaqlar. Biz bugün yol hərəkəti qaydaları ilə tanış olduq. Yol hərəkəti qaydalarında nə etməli olduğumuzu, bir tərəfdən digər tərəfə necə keçməli olduğumuzu, eyni zamanda yolu tənzimləmək üçün istifadə olunan siftaforların hansı olduğunu öyrəndik. Bu qədər uşaqlar.
Bugünkü öyrəndiyiniz dərsləri mütləq distant dərslərinizdə yoldaşlarınızla müzakirə edin və beləliklə öyrənmədiyiniz və yaxud bilmədiyiniz bilikləri bir-birinizə ötürün. Sağ olun, sağlam olun, növbəti dərslərdə mütləq görüşərik.